Salam hörmətli müəllimlər və tələbələr. Humanitar Fən Birləşməsinin müəllimi, Tarix Elmləri Doktoru, hörmətli Hakim İsakov, bugünkü seminar Ulu Öndər Heydər Əliyevin siyasi irsi müstəqil dövlətimizin əsasıdır mövzusunda çıxış edəcəkdir. Taleyində müstəsna rol oynamış, dövlətçilik ənənələri formalaşdırmış, milli liderləri olmuşdur. Ulu Öndər Heydər Əliyev də tarixin Azərbaycan xalqına bəxş etdiyi belə dahi liderlərdən biri olmuşdur. Azərbaycan xalqının taleyi yüklü hadisələrlə zəngin olan 30 ildən artıq bir dövrü Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı olmuşdur. Bu illərdə o xalqımızı çətin sınaqlardan çıxarmış, müstəqil Azərbaycan dövlətini qurmuş, mən üzr istəyirəm, müstəqil Azərbaycan dövlətini qurmuş, inkişaf etdirmiş və dünyada tanıtdırmışdır. Müasir Azərbaycan dövlətinin memarı, qurucusu, dünya şöhrətli siyasi xadim, Türk dünyasının böyük oğlu, ümummilli lider Heydər Əliyev bütün şuurlu həyatını xalqının xoşbəxtliyi, azadlığı və tərəqqisinə həsr etmişdir. Heç də təsadüfi deyil ki, 20-ci əsrin ikinci yarısı, 21-ci əsrin əvvəli Azərbaycan tarixinə Heydər Əliyev epokası kimi daxil olub. Heydər Əliyevin xalqa olan sədaqətini, milli maraqları hər şeydən üstün tutmasını, onun fəaliyyətinin bütün dövrlərində aydın görmək olar. Ulu Öndərin birinci dəfə Azərbaycan rəhbərliyinə gəlməzdən əvvəlki fəaliyyət dövrü, yəni 1944-69-cu illər Dövlət Təhlükəsizlik Komitəsində hərbi qulluqla bağlı olmuşdur. Bu dövrdə o şərəfli xidmət yolu keçmiş, bölmə rəisi, şöbə rəisi 1964-cü ildə Azərbaycan SSR-nin Dövlət Təhlükəsizlik Komitəsinin sədr mavini 1967-ci ildə isə sədr olmuş, general-mayor rütbəsinə qədər yüksəlmişdi. Xidmətdə olduğu müddətdə milli kadrların sayının artırılmasına kömək göstərmiş, Azərbaycanın bir çox elm və mədəniyyət xadimlərini, Baxtiyar Vahabzadəni, Ziya Bünyatovu, İsa Hüseynovu, Maestra Niyazini, Əbülfəz Elçi və Sovet repressiyasının caynağından xilas etmişdir. O, 1953-cü ildə bu orqanda qeyri-sağlam qüvvələrə qarşı mübarizə kampaniyasında da yaxından iştirak etmiş, DTK sıralarında yüksək xidmətə görə 1962-ci ildə Qırmızı Ulduz Ordeni ilə təltif olunmuş. 1965-66-cı illərdə isə Ulu Öndər xidmətə izamiyyətdə olmuş, naturalist Axito Alagöz kimi dövlət əhəmiyyətli uğurlu əməliyyatlar həyata keçirilmişdi. Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi birinci dövrdə, yəni 1969-82-ci illərdə dövlət müstəqilliyimizin möhkəm təməli qoyuldu. Milli ruh, Azərbaycançılıq məşğuliyyəti yüksəlməyə başladı, kadr korpusunun milliləşdirilməsi istiqamətində qətiyyətli addımlar atıldı, hər il yüzlərlə gənc ittifaqın iri şəhərlərinə, Moskvaya, Leningrada, Kiyevə təhsil almağa, o cümlədən hərbi ixtisaslara yiyələnmək üçün SSR-nin ən qabaqcıl ali məktəblərinə göndərildi. Azərbaycanlılar mühüm dövlət vəzifələrinə irəli çəkildilər. Bu dövrdə Azərbaycan elminin, mədəniyyətinin, iqtisadiyyatının inkişafı üçün son dərəcə əhəmiyyətli qərarlar qəbul edilmişdi. Heydər Əliyev fəaliyyətinin ilk dövründən, yəni 1969-cu il 5 avqust plenumunda ölkədəki sosial, iqtisadi, siyasi, mədəni prosesləri dərindən təhlil etmiş, uzun illərdən bəri yığılıb qalmış problemləri müzakirəyə çıxarmış, həlli yollarını göstərmiş, kadrların düzgün seçilib yerləşdirilməsinə, onlara olan tələbkarlığın artırılmasına, dövlət və əmək intizamının möhkəmlənməsinə, idarəçilik sistemin təkmilləşdirilməsinə daim diqqət yetirmiş. İttifaqda ilk dəfə olaraq Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı mübarizə kampaniyası elan etmiş. Respublikada mənəvi-psixoloji mühit sağlamlaşdırılmışdı. 20-ci əsrin 70-80-ci illəri Sovetlər İttifaqında avtoritar rejimin güclü olduğu dövr kimi xarakterizə olunsa da, amma bu dövrdə Azərbaycanda iqtisadi yüksəliş, sosial tərəqqi, milli oyanış prosesi baş vermişdir. Bu heç də təsadüf olmayıb,
Ulu Öndər Heydər Əliyevin şəxsiyyəti ilə bağlı olmuşdur. Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi bu illərdə iqtisadi sahədə böyük nailiyyətlər əldə edilmişdir. Belə ki, sənaye istehsalı 2 dəfə artmış, 250-dən çox sənaye obyekti tikilib istifadəyə verilmişdir. Məsələn, bunlardan biz Bakı Məişət Kondisionerləri Zavodu, Dərin Özüllər Zavodu, Azon Ulduz Elm İstehsalat Birliyini, Xırdalan Ət Emalı Kombinatını, Bakı Şampan Şərabları Zavodunu və digər bu kimi müəssisələri adlarını qeyd eləyə bilərik. Heydər Əliyevin Azərbaycana ikinci dəfə rəhbərlik etdiyi dövrdə tikintiyə sərmayə qoyuluşu da artmışdır. Bu, 32 milyard rubl təşkil etmişdir ki, bu da Sovet dövrünün əvvəlki 50 ilində sərf olunmuş vəsaitdən 2,1 dəfə çox idi. Hər il orta hesabla 2800 kilometr elektrik xətti çəkilmiş, enerji hasilatı 2 dəfə artmış, 23 milyard kilovat saata çatmışdı. Araz, Tərtər, Şəmkirsiz istifadəyə verilmişdi. Eyni zamanda bu dövrdə yeni texnologiyanın tədbiqi sahəsində də böyük uğurlar əldə edilmişdi. Belə ki, 1976-cı ildə Elov ABT qurğusunun yeni Bakı neft ayırma zavoduna tədbiqi nəticəsində neftdən 90 adda məhsul almaq mümkün olmuşdu. Azərbaycan SSR-nin SSR-i həmin illərdə iqtisadi sahədə əldə etdiyi uğurlara görə 12 dəfə Ümumi İttifaq yarışının qalibi olmuşdur. 1970-ci ildə Oktyabr İnqilabı Ordeni, 70-ci ildə Oktyabr İnqilabı Ordeni, 72-ci ildə Xalqlar Dostluğu Ordeni, 80-ci ildə isə Lenin Ordeni ilə təltif edilmişdir. Ulu Öndərin Azərbaycana rəhbərlik etdiyi birinci dövrdə neft sənayesində uzun illərdən bəri yığılıb qalmış problemlər həll edilmiş, Azərbaycan neft sənayesinin inkişafı yeni mərhələyə daxil olmuşdur. Respublikada neft tariximizin son 100 illiyində 1 milyard ton neft çıxarılmışdır. Təkcə 71-ci ildə isə 18 milyon ton neft hasil olunmuşdur. Geoloji kəşfiyyat işləri genişləndirilməsi nəticəsində 3 yeni neft yatağı, Siyasəndə Zəyilicəyə və Cənub Kür Vadisində Kürsənci Muradxanlı yataqları kəşf olunmuşdur. 70-ci illərdə neft çıxarmada Şelf 2, Şelf 3, Şelf 5, İstiqlal Dədə Qorqud kimi yeni üzən qurğulardan istifadə edilməyə başlanmışdır ki, bu da dənizin 4500-6500 metr dərinliyində qazma işləri aparmağa imkan verirdi. 20-ci əsrin 70-80-ci illərində Ulu Öndərin Azərbaycana rəhbərlik etdiyi dövrdə aqrar sahədə də böyük uğurlar qazanılmışdır. Heydər Əliyevin mərkəzdəki nüfuzu sayəsində SOVİKAP, MKB, SSR Nazirlər Səviyyədə Azərbaycan SSR-də kənd təsərrüfatının inkişaf etdirilməsi üçün 3 qərar qəbul etmişdir. Məsələn, 1970-ci ilin iyulunda Azərbaycan SSR-də kənd təsərrüfatını inkişaf etdirmək tədbirləri haqqında, 1975-ci ilin iyulunda Azərbaycan SSR-də kənd təsərrüfatı istehsalını daha da intensivləşdirmək tədbirləri haqqında, 1979-cu ilin fevralında isə Azərbaycan SSR-də kənd təsərrüfatı istehsalını ixtisaslaşdırmaq, üzümçülük və şərabçılığın inkişaf etdirilməsi tədbirləri haqqında qərar qəbul etmişdi. Heydər Əliyevin fədakar əməyi nəticəsində Respublika iqtisadiyyatında kənd təsərrüfatının xüsusi çəkisi artmış, kənd təsərrüfatında o cümlədən bitkiçilikdə, tərəvəzçilikdə, bostançılıqda, əkinçilikdə, heyvandarlıqda uzun sürən geriliyə son qoyulmuş, kənd təsərrüfatının bütün sahələrdə dinamik inkişafına nail olunmuşdur. Həmçinin bu sahənin gələcək illərdə daha intensiv inkişafı üçün möhkəm baza yaradılmışdır. Bu illərdə kənd təsərrüfatı istehsalı 2,7 dəfə artmışdır. Strateji məhsul olan pambıq istehsalı 1969-cu ildəki 299 min tondan 1980-ci ildə, yəni Heydər Əliyevin fəaliyyətinin son dövrünə kimi 1 milyon tona, üzüm istehsalı isə 69-cu ildəki 272 min tondan 1982-ci ildə 1 milyon 829 min tona çatmışdır. Ümumi liderin Azərbaycana rəhbərlik etdiyi birinci dövr sosial həyat sahəsində də böyük nailiyyətlərlə əlamətdar olmuşdur. Belə ki, 630 min
iş yeri açılmış 20.000 kvadrat metre ərazidə Əhmədli, Yeni Əhmədli, Günəşli, Patandar, Hövsan kimi yaşayış masivi salınmışdır. 101.000 məktəbə qədər 1058 ümum təhsil məktəbi dikilib istifadəyə verilmiş. 15.000-dən çox gənc ittifaqın iri şəhərlərinə, Moskvaya, Leningrada, Kiyevə təhsil almağa göndərilmişdir. Ulu öndər gələcək müstəqil Azərbaycan ordusu üçün hərbçi kadrların hazırlanmasına da böyük qayğı göstərilirdi. Dəfələrlə Mərkəz Komitetə keçirilən müşavirələrdə Ümum Qoşun Məktəbinin rəisindən nə qədər Azərbaycanlının məktəbə daxil olması ilə maraqlanmış, məktəb rəisi qarşısında təhsil alan Azərbaycanlıların sayının artırılması vəzifəsini qoymuşdur. Həmçinin bu dövrdə Azərbaycandan kənarda 200-dən çox sabit kadrı hazırlanmış. Ulu Öndərin təşəbbüsü ilə Bakıda Naxçıvansk adına hərbi təmayüllü məktəbin əsası qoyulmuşdur. Heydər Əliyevin Ulu Öndərin Azərbaycana rəhbərliyi etdiyi birinci dövrdə Azərbaycanda milli oyanış prosesi də baş vermişdir. Heydər Əliyevin qətiyyət sayəsində 1978-ci il konstitusiyasına Azərbaycan dilinin dövlət dili olması müddəası salınmış, ali məktəblərdə vətən tarixinin tədrisinə ayıran saatların miqdarı 40 saatdan 60 saata çatdırılmış, elm, ədəbiyyat, incəsənət xadimlərinə olan qayğı artırılmış, onların yubileyləri keçilmiş, ev muzeyləri açılmış, abidələri qoyulmuş, müharibə və əmək veteranlarına güzəşli şərtlərlə telefon çəkilmiş, mənzilləri verilmişdi. Heydər Əliyevin səyi ilə Taqanrog şəhərində 416-cı milli diviziyanın Sevastopolun Harun dağında isə 77-ci Azərbaycan milli diviziyasının şərəfinə abidə ucaldılmış, Hüseyin Cavidin cəsədi uzaq Sibirdən doğma vətəni Naxçıvana gətirilmişdir. Göründüyü kimi, Heydər Əliyevin Azərbaycana rəhbərliyi etdiyi birinci dövr 20-ci əsr Azərbaycanın ictimai, iqtisadi, siyasi, mədəni inkişaf tarixində ən parlaq dövr hesab edilir. Bu illərdə əldə edilmiş uğurlar Heydər Əliyevin uzaq görən siyasətinin düzgünlüyünü və həyatiliyini göstərir. Bu müddətdə Heydər Əliyev Sovetlər Birliyində onun mərkəzi aparatında işgüzar, prinsipal dövlət xadimi kimi böyük nüfuz qazanmış, fenomenal siyasi və dövlət xadiminə çevrilmiş, 1976-cı ildə SABKP MK siyasi büro üzvlüyünə namizəd seçilmişdir. Ulu Öndər Heydər Əliyevin fəaliyyətinin sonrakı mərhələsini 1982-ci il noyabrın 24-dündən 1987-ci ilin oktyabr ayının 23-ünədək olan Moskva dövrü təşkil edir. 1982-ci ildə Heydər Əliyev SABKP MK siyasi bürosunun üzvü seçilmiş, SSR Nazirlər Sovetinin müavini təyin olunmuş, Sovetlər İttifaqı kimi nəhəng bir dövlətin nəqliyyat və rabitə sahəsinə rəhbərlik etmişdir. O, həmçinin səhiyyə və mədəniyyətin inkişafına da yardım göstərmişdir. Onun rəhbərliyi altında əsrin tikintisi olan Baykal-Amur magistralı tikilib istifadəyə verilmişdir. Suvorov, Naximov gəmilərində qəza olduğu zaman təşkil olunmuş dövlət komissiyasına Ulu Öndər rəhbərliyi etmişdir. Heydər Əliyevin rəhbərliyi altında Sovet nümayəndə heyətini Vietnama, Laosa, Angolaya, Suriyaya, Misirə, Livana, İordaniyaya uğurlu diplomatik səfərləri olmuşdur. 1984-cü ildə Çerninkanın xarici ölkə nümayəndələri ilə olan bütün görüşlərində demək olar Ulu Öndər daim iştirak etmişdir. Heydər Əliyevin Moskvadakı fəaliyyəti dövründə bütün ictimai-siyasi proseslərə obyektiv, ədalətli münasibəti ilə seçilmişdir. Məsələn, Qarbaçovun Türk müsəlman respublikalarına qarşı qərəzli münasibətinə, yəni 1986-cı ildə Kunayevin Kolbinlə əvəz edilməsinə, Şərəf Rəşidova qarşı Uzbekski Diyel adı altında cinayət işi açılmasına, Çernobıl qəzasının xalqdan gizlədilməsinə qəti etirazını bildirmişdir. Ermənilərə havadarlıq edən Qarbaçov isə hər vasitə ilə bunu örtbasdır edir, Heydər Əliyevin fəaliyyətinə qısqançlıqla yanaşır, kölgə salırdı. Lakin Tixonovun, Çerninkanın, Qramıkonun, Andropovun Heydər Əliyevin fəaliyyətinə və şəxsiyyətinə münasibəti çox yüksək idi.
Hatta Heydər Əliyev ile görüşlerin birinde Nikolay Tixonov demişti ki, Heydər Əliyeviç, siz SSR'ni idare etmeye layık şəxsiniz. Təəssüf ki, Slavyan Hristiyan değilsiniz. O ise bildirmişti ki, bu vəzifəyə can atmır. Tutduğu vəzifə onu qani edir. Ermənilərin himayəçisi olan Qarbaçov 1987-ci ilin oktyabrında Heydər Əliyevi xəstəlik bəhanəsiyle vəzifədən uzaqlaşdırmış. Aliyevşinə adı altında Azərbaycana xüsusi istintak qrupu göndərmişdi. Onlar da istintak təcridxanalarında, taksimatorun otaqlarında Heydər Əliyevin əleyhinə materiallar toplamağa başlamışdılar. Heç də təsadüf deyil ki, bu istintak qrupuna Qıdırlyan rəhbərliyi etirdi. Bütün bunlar isə tarixi ədalətsizlik idi. Vaxtilə Moskvada Heydər Əliyevin köməkçisi olmuş Gavrilov xatirələrin birində yazırdı ki, Heydər Əliyevin nə siyasi, nə diplomatik mülahizələr baxımından vəzifədən azad etmək doğru deyildi. O, MK'nın digər çatiblərindən fərqli olaraq diplomatik görüşləri məharətlə həyata keçirir, uğurla ölkəyə qayıdırdı. Heydər Əliyev Kremlin şərq siyasətini hazırlayanlardan biri olmuşdu. Bu böyük şəxsiyyətin qəlbi daim vətəni ilə döyünmüş, dəfələrlə ittifak fondlarından Azərbaycana vəsait ayrılmasına, şəhər təsərrüfatının inkişafına yardım göstərmişdir. Heydər Əliyev Bakıda törədilmiş qanlı yanvar hadisəsinə də sərt mövqe nümayiş etdirmiş, Moskvadakı Azərbaycan nümayəndəliyinə gələrək bu hadisəni beynəlxalq hüquqa zidd qanlı cinayət kimi qiymətləndirmiş və Komünist Partiyası biletindən imtina etmişdir. Heydər Əliyevin fəaliyyətinin 90-93-cü illəri isə Naxçıvan dövrü fəaliyyəti hesab olunur. Ən yüksək dairələrdən edilən xəbərdarlığa baxmayaraq, tarixin bu məsuliyyətli və çətin dövründə xalqı ilə bir olmağı, ona kömək etməyi vacib bilən Heydər Əliyev 90-cı il iyulun 20-sində təyyari ilə Bakıya qayıtdı. Xalq bu gəlişi böyük ümid və sevinclə qarşıladı. Şəhəri gəzərkən Heydər Əliyevin ətrafına yüzlərlə adam toplaşmışdı. Lakin iqtidar o qədər təşvişə düşmüşdü ki, bir qrup əlaltısının, ha belə ondan hakimiyyət bölgüsü gözləyən bəzi sol müxalif qüvvələr iştirakı ilə təyyarə meydanında piket təşkil edilmişdi. İki gündən sonra isə iyulun 20-sində Ulu Öndər Naxçıvana gedir. Həmin gün o Naxçıvanın azadlıq meydanına 80 min çox adamın iştirakçı ilə keçirilən izdihalı mitingə dəvət olundu. Orada çıxış etdi. Respublikanın müxtəlif bölgələrindən gəlmiş nümayəndələri ilə görüşlər keçirdi. Onları müstəqillik uğrunda axıra dək mübariz olmağa çağırdı. O, xalq deputatlığına irəli sürüldüyü Nehrəm seçki dairəsi seçkiləri ilə görüşündə demişdir. Azərbaycan Respublikasının dövlət kimi inkişaf etməsi indi əsas məsələdir. Bunun üçün Azərbaycan tam müstəqil azad olmalıdır. 1991-ci ildə Naxçıvan Ali Sovetin sədri seçilən Heydər Əliyev blokada şəraitində olan Naxçıvanı yaşadır, Türkiyə ilə əlaqələr yaradır. Naxçıvanla Türkiyə arasında ümid çerçivəsi açılır. Azərbaycanın bu dövrdə müstəqillik istiqamətində mühüm addımlar atılır. Belə ki, SSR-nin saxlanmasına dair referendumdan imtina edilir. Naxçıvanda Komünist Partiyası orqanlarının fəaliyyəti dayandırılır. Xalq Cümhuriyyətinin üç bayrağı, üç rəngli bayrağı dövlət bayrağı kimi qəbul olunur. Naxçıvan Muxtar Respublikasının adından Sovet Sosialist sözləri çıxarılır. Yeni Azərbaycan Partiyasının əsası qoyulur. Partiyanın 1992-ci il 21 noyabr tarixli bəyanatında qeyd olunurdu ki, bu partiyanın başlıca məqsədi dövlət müstəqilliyimizin möhkəmləndirilməsi, ərazi bütövlüyü, sivilizasiyalı demokratik hüquqi dövlət, möhkəm əminamanlıq, ictimai həmrəylik, sabit və sosial istiqamətli iqtisad yaratmaqdan, geniş demokratik islahatlar həyata keçirməkdən ibarətdir. Yeni Azərbaycan Partiyasının yaranması sözsüz ki, dövrün ictimai-siyasi gerçəkliyindən doğan tarixi zərurət idi. Hazırda bu partiyanın 500 mindən çox üzv var və cəmiyyətimizin aparıcı qüvvəsidir. Heydər Əliyevin Ulu Öndərin fəaliyyətinin sonrakı mərhələsi isə ikinci dəfə Azərbaycana rəhbərlik etdiyi dövrü, yəni 93-cü il iyunun 15-dən
2003-cü il dekabrın 12-sinə dək olan müddəti əhatədir. Bu çox mürəkkəb bir dövr idi. Dövlət müstəqilliyin ilk illərində, xüsusilə 91-92-ci ilin iyununa qədərki mərhələdə hakimiyyətdə olan qüvvələrin səriştəsiz yaratmaz fəaliyyəti nəticəsində dövlət idarəçiliyinin iflic vəziyyətinə düşməsi, ayrı-ayrı siyasətçilərin könüllü döyüşçü ad altında qanunsuz silahlı dəstələr yaratması, hakimiyyət böhranının dərinləşməsi ölkənin cənubunda və şimalında separatçıların məkilli niyyətlərin həyata keçirilməsi üçün şərait yaratmışdı. Şimalda Sadval hərəkatı açıq fəaliyyətə başlamış, cənubda isə qondarma talış Muğan Respublikası yaradılmaqla Azərbaycanın bütün cənub bölgəsinin faktiki olaraq Respublika ilə əlaqəsi kəsilmişdi. 93-cü ilin iyun ayının əvvəlində Gəncə şəhərində xalqın dəstəyindən tamamilə məhrum olmuş, mərkəzi hakimiyyətə qarşı baş qaldırmış hərbi qiyam isə ölkədəki hərcməcliyin, anarxiya mühitinin, siyasi hakimiyyətə qarşı etimadsızlığın kulminasiya nöqtəsi idi. Bu dövr elə bir dövr idi ki, bunu başqa cür mən belə xarakterizə eləyə bilərəm ki, büdcə boş, ordu yox, konstitusiya yox, qanunlar işləmir. Sözsüz ki, bu vəziyyət milli dövlətçiliyimiz üçün ciddi təhlükə yaradırdı. Məhz belə bir şəraitdə 92-ci il oktyabrın 16-sında Respublikanın 91 ziyalısı Səs qəzeti vasitəsilə Naxçıvanda olan Ulu Öndərə müraciət edərək böyük siyasətə qayıtmağı, ölkəni düşmüş təhlükədən qurtarmağı xahiş etmişdir. Heydər Əliyev iyunun 9-unda Bakıya gəldi. Ali Sovetin sədri isə İsa Qəmbər, baş nazir Pənah Hüseynov isə bu dövrdə öz vəzifələrini dondurmağa məcbur oldular. Heydər Əliyev iyunun 13-14-cü 14-də Gəncə şəhərində hərbi müxalifətlə danışıqlar apardı. Mövcud siyasi böhrandan çıxış yollarını müəyyənləşdirdi. İyunun 15-də Ali Sovetin növbədən kənar sessiyasında Heydər Əliyev Ali Sovetin sədri seçildi. İyunun 18-də isə o dövrkü Azərbaycan prezidenti Elçi bəy başını zilincə tərk edərək Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kələkçi kəndinə qaçdı. Konstitusiya ilə xalqın qarantı olan Elçi bəy ona olan müraciətlərə baxmayaraq Bakıya qayıtmadı. Buna görə də iyunun 24-də Ali Sovet prezident səlahiyyətlərində Heydər Əliyevə həbal etdi. 93-cü il avqustun 29-unda Ali Sovetin qərarı ilə prezident Elçi bəyə etimadsızlıq haqqında referendum keçirildi. Etimad haqqında referendum keçirildi. Referendumda iştirak edənlərin 97.5%-i Əbülfəz Elçi bəyə etimadsızlığını göstərdi. 1993-cü il oktyabrın 3-ündə Azərbaycan xalqı Heydər Əliyev alternativ əsasla səs çoxluğu ilə Azərbaycan Respublikasının prezidenti seçdi. Heydər Əliyevin ikinci dəfə Azərbaycan rəhbərliyinə gəlməsi sözün əsl mənasında Azərbaycan tarixində milli qurtuluş prosesinə səbəb oldu. Azərbaycanın parçalanmasının qarşısı alındı. Qərbdən Sürət Hüseynov, Cənubdan Əli Kirəm Hümmətov, Şimaldan Sadval təhlükəsi aradan qaldırıldı. Qanunsuz silahlı qüvvələr buraxıldı. 1994-cü il oktyabr 95-ci ilin əvvəllərinə 95-ci ilin əvvəli üçün demək 54 minlik ordu yaradıldı. 1994-cü ilin mart çevrilişi 94-cü ilin üzr istəyirəm oktyabr və 95-ci ilin mart dövlət çevrilişlərini qarşısı aldı. Sözsüz ki, o dövrdə milli ordunun yaradılması çox böyük hərbi qələbə idi və bu dövrdə Heydər Əliyevin rəhbərliyi altında Füzuli rayonunun 22 kəndi və Horadiz qəsəbəsi erməni işğalından azad edildi. Vətəndaş müharibəsi təhlükəsi aradan qaldırıldı. 1994-cü ildə isə Bişkek protokolunun imzalanması ilə cəbhədə atəşkəsə nail oldu. Ölkədə siyasi sabitlik yaradıldı. Bundan sonra Ulu Öndər əsas diqqətini iqtisadi tənəzzülünün qarşısını almağa, ölkə iqtisadiyyatının inkişafına yönətdi. Dünya təcrübəsi nəzərə alınaraq
Bazar iqtisadiyyatı inkişaf yolu seçildi. Bazar iqtisadiyyatının hüquqi əsasları işlənib hazırlandı. Məsələn, sahibkarlıq fəaliyyəti haqqında, dövlət mülkiyyətinin özəlləşdirilməsi haqqında, xarici investisiyanın qorunması, torpaq islahatı, anti-insel siyasət kimi qanunlar qəbul edildi. O dövrdə ulu öndər açıq qapı siyasəti elan edərək xarici kapital ölkə iqtisadiyyatına dəvət etdi. Belə ki, 94-cü ilin payızında Bakıda, 95-ci ilin qışında Londonda, Parisdə, 97-ci ilin payızında isə İstanbulda olmuş biznes forumlarda xarici iş adamları Azərbaycana dəvət olundu. 1993-2000-ci illərdə ölkə iqtisadiyyatına 17 milyard kapital cəlb olundu ki, bunun da 12 milyardı xarici kapitalın payına düşürdü. Heydər Əliyev Azərbaycan iqtisadiyyatını gücləndirmək, ölkənin valyuta ehtiyatını artırmaq, dünyada tanıtmaq üçün, baxmayaraq ki, daxili xarici qüvvələrin böyük müqaviməti vardı. 94-cü il sentyabrın 20-sində dünyanın 9 ölkəsinin 15 şirkəti ilə əsrin neft müqabiləsi imzaladı. Bu müqabilə çərçivəsində ilk mərhələ üçün Azərbaycan neft sənayesinə 30 milyard dollar investisiya daxil oldu. Ümumiyyətlə, sonraki dövrdə müqabilələrin sayı artdı. Belə ki, 94-2017-ci illər ərzində Azərbaycan Dövlət Neft Şirkəti 14 ölkənin 32 neft şirkəti ilə 34 müqabilə imzalanmışdı. Yeni texnologiyaya əsaslanan neft strategiyasının uğurları barədə belə bir faktı qeyd etmək istəyirəm ki, o dövrdə neft hasilatında böyük dinamik sıçrayış baş verdi. Məsələn, faktlara nəzər salsaq bunu aydın görmək olar. Belə ki, 91-ci ildə əgər Azərbaycanda 9 milyon ton neft çıxarılmışdısa, 2010-cu ildə bu göstərici 50 milyon tona çatmışdı. Əgər 91-ci ildə 6 milyard kub qaz çıxarılmışdısa, 2010-cu ildə bu göstərici 26 milyard kuba çatmışdı. Prezidentin fərmanı ilə 99-cu ilin dekabrında Azərbaycan Neft Fondu təsis olundu. Bu fondun təsis olunmasında isə əsas məqsəd neftdən gələn gəlirlərin qorunması, şəffaflığın təmin edilməsi idi. Neftdən əldə edilən gəlirlərdən sözsüz ki, ölkənin sosial-iqtisadi inkişafı üçün vəsaitlər də ayrıldı. Heydər Əliyev, Ulu Öndər neft strategiyasının əhəmiyyətini qeyd edərək demişdi. Neft strategiyası, yeni sənaye sahələrinin yaradılması, yeni iş yerlərinin açılması, mühüm sosial-iqtisadi layihələrin həyata keçirilməsi, xalqın firavanlığının yüksəldilməsi, bir sözlə dövlətçiliyimizin iqtisadi və siyasi cəhətdən möhkəmləndirilməsi deməkdir. Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpa edilməsi, ölkəmizin iqtisadi qüdrətinin yüksəldilməsini, regional və beynəlxalq əməkdaşlığının inkişaf etdirilməsini, dünya birliyinə geniş şəkildə inteqrasiyanı həyatı zərurətə çevirmişdir. SSR-nin suqutu nəticəsində pozulmuş iqtisadi, xüsusilə də nəqliyyat əlaqələrinin bərpa edilməsi və eyni əsaslarla təşkil edilməsi mühüm vəzifələrdən biri kimi həyata əhəmiyyət kəsb etməyə başlamışdı. Bu, onunla bağlı idi ki, Rusiya Federasiyası Çeçenistan hadisələrini bəhanə edərək 1994-96-cı illərdə Azərbaycan dəmir yolu və dəniz nəqliyyatını blokadaya salmışdı ki, bu da ölkə iqtisadiyyatına böyük zərbə vururdu. Buna görə də Ulu Öndər Rusiyadan yan keçməklə Avropa və dünya bazarına çıxışı təmin edən Avropa Komissiyasının hazırladığı tarixi İpək yolunun bərpası Avropa Qafqaz Asiya Traseka Nəqliyyat Dəhlizi layihəsinin həyata keçirilməsinə böyük dəstək verdi. Böyük İpək yolunun bərpası milli dövlətçiliyimizin böyük memarı Heydər Əliyevin, mən deyərdim ki, uğurlu iqtisadi strategiyasının tərkib hissəsi olaraq Azərbaycan xalqının tarixi taleyində böyük əhəmiyyət kəsb etmiş, ölkəmizin iqtisadi inkişafında yeni bir tarixi mərhələ açaraq, regional və beynəlxalq əlaqələrin genişləndirilməsində keçmişdə mövcud olan olmuş şimal nəqliyyat yollarından asılılığın iqtisadi blokadan aradan qaldırılmasında
güclü milli iqtisadiyyatın yaradılmasında, Avropa və dünya bazarına sərbəst çıxışın təmin edilməsində böyük rol oynadı. Bu nəhəng layihənin gerçəkləşdirilməsi nəticəsində ölkəmizin geostrateji, geosiyasi əhəmiyyəti daha da artmış, Azərbaycan şərq və qərb arasında strateji körpü rolunu oynayan, əlverişli transit əhəmiyyətli dövlətlərdən birinə çevrilmişdir. Göründüyü kimi, əsası ulu öndər Heydər Əliyev tərəfindən qoyulmuş uğurlu iqtisadi siyasət, neft və ipək yolu strategiyası nəticəsində ölkəmizin enerji və nəqliyyat təhlükəsizliyi təmin edilmiş, bu gün isə Azərbaycan Avropanın enerji təhlükəsizliyi təmin edilməsində fəal iştirak edir. Heydər Əliyevin ikinci dəfə Azərbaycana rəhbərliyi etdiyi dövrdə ölkənin ictimai siyasi həyatı ilə bağlı bir sıra taliyyə üçlü fərmanlar verilmiş, qanunlar qəbul edilmişdir. Məsələn, dil haqqında, milli mənəvi dəyərlərin qorunması haqqında, 1918-ci il mart soyqırım haqqında, 1948-53-cü illərdə Azərbaycanlıların Ermənistan SSR ərazisindəki tarixi etnik torpaqlarından kütləvi surətdə deportasiyası haqqında, Xocalı soyqırım haqqında, dövlət gənclər siyasət haqqında, dövlət qadın siyasət haqqında və s. bu kimi fərmanlar verilmişdir. Eyni zamanda dini etiqad azadlığı haqqında, kütləvi informasiya vasitələri haqqında, sərbəst toplaşmaq azadlığı haqqında, ölkədən getmək, ölkəyə gəlmək azadlığı haqqında və s. bu kimi qanunlar qəbul edilmişdir. Ümumi lider Heydər Əliyevin fəaliyyətində, xüsusilə mən deyərdim, xarici siyasət fəaliyyətində Qarabağ probleminin həlli məsələsi daim diqqət mərkəzində olmuşdur. 1993-2000-ci illərdə bu problemlə bağlı ulu öndər 68 dövlət başçısı ilə 485 görüş keçirmiş, o cümlədən iri dövlət başçılarına, Fransanın prezidenti ilə 16 dəfə, ABŞ dövlət başçısı ilə 18 dəfə, Rusiyanın prezidenti ilə 28 dəfə, Türkiyə prezidenti ilə 76 dəfə, ATƏT-in Minsk qrupu təmsilçiləri ilə isə 130 görüş keçirmişdi. Təkcə 93-98-ci ildə 33 dövlətə 79 səfər etmiş, 431 beynəlxalq sənəd imzalanmışdır. Bütün bunlar sözsüz ki, ulu öndərdən böyük enerji, erudisiya tələb edirdi. Ulu öndər isə bu işin öhdəsindən məharətlə gəlirdi. Heydər Əliyevin xarici səfərlərində daim orada yaşayan azərbaycanlılarla, onların say təşkili ilə maraqlanmış diaspor təşkilatlarının formalaşmasına, siyasi cəhətdən maariflənməsinə də kömək göstərmişdir. Heydər Əliyevin apardığı uğurlu xarici siyasətin nəticəsi idi ki, bu illərdə Azərbaycan diplomatiyasının böyük uğurlarda olmuşdur. Belə ki, 1996-cı il ATƏT-in Lissabon samitində iştirak edən 54 dövlətdən 53-ü Heydər Əliyevin qətiyyəti sayəsində Azərbaycanın mövqeyini dəstəkləməyə məcbur olmuş ABŞ Konqresi tərəfindən Azərbaycana qarşı qəbul edilmiş 907 saylı qətnamənin fəaliyyəti müvəqqəti dayandırılmış, BMT-nin Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş torpaqlarının qeyri-şərtsiz boşaldılması haqqında 822, 853, 874, 884 saylı qətnamələri qəbul edilmişdir. Avropa Şurasının İslam Konferansının da Ermənistanı təcavüzkar kimi qınayan qətnamələri qəbul edilmişdir. Ulu öndər 2000-ci il sentyabrın 6-sında BMT Baş Məclisində, 2001-ci ilin yanvarın 25-ində isə Avropa Şurasında Parlament Ansambleyasında çıxış edərək, mövcud şəraitdə müstəqillik əldə etmiş dövlətlərə münasibətdə aydın hiss olunan ikili standartlara yanaşmanın yol verilməzliyini, qloballaşmaya tövbələrini verən ölkələrə texnoloji yardım göstərilməsi, mədəniyyətlərin toqquşması təhlükəsinin aradan qaldırılması üçün demokratiya və bazar iqtisadiyyatının inkişafında ayrı-ayrı xalqların mentalitetini nəzərə alınmasının vacibliyini qeyd etmişdi.
ölkənin bu illərdə ölkənin xarici siyasət kursunda mən deyərsim xüsusilə 93-cü ilin yayından Türkiyə Respublikası ilə münasibətlərdə keyfiyyətcə ciddi dəyişikliklər edildi. Bu dost və qardaş ölkə Azərbaycanın ən etibarlı siyasi müttəfiqi, bərabər hüquqlu iqtisadi tərəf müqabili oldu. Türkiyə Ermənistanı təcavüzlər bir dövlət kimi tanımış. Dağlıq Qarabağ məsələsi ədalətlə həll olunmayanacaq, onunla heç bir əlaqə saxlamayacağını elan etmişdi. Azərbaycan-Türkiyə münasibətləri həm də dünyada, mən deyərdim, həm də bölgədə sülhün, əmnamanlığın bərqərar olunması işinə xidmət edirdi. 2001-ci il iyulun 23-də Xəzər dənizinin mübahisəli sularında tədqiqat aparlarkən Azərbaycan gəmilərinə İran hərbi gəmilərinin hücum cəhdi olmuşdu. Türkiyə isə bunu qətiyyətlə, etirazla qarşılamışdı və türk qırıcıları, qırıcı təyyarələri Azərbaycana mənəvi dəstək verərək Xəzər üzərində uçuşlar etmişdi. Ankara bütün dünyaya bildirmişdi ki, Azərbaycana əl qaldıran qarşısında Türkiyəni görəcək. Heydər Əliyevin Azərbaycana rəhbərliyi etdiyi ikinci dövr, mən deyərdim sözün əsl mənasında hüquqlu dövlət quruculuğu, vətəndaş cəmiyyətinin formalaşdığı dövr kimi xarakterizə etmək olar. Belə ki, ilk milli konstitusiya bu dövrdə qəbul olunmuş, milli ordu yaradılmış, 98-ci ildən Konstitusiya Məhkəməsi fəaliyyətə başlamış, hakimiyyət bölgüsü, qanunun aliliyi təmin edilmiş, məhkəmə hüquq islahatları keçirilmiş, üç pilləli məhkəmə sistemi, apellyasiya, instansiya məhkəməsi formalaşmış, şərqdə ilk dəfə olaraq Azərbaycanda ölüm hökmü senzura ləğv edilmiş, 2000-ci ilədək 60 min məhbusa amnistiya verilmiş. 2001-ci ildə isə daha 8-10-da 5 min məhbusa amnistiya aktı şamil olunmuşdu. 93-2001-ci ildə Ulu Öndər tərəfindən 30 əf fərmanı verilmiş, həmçinin Azərbaycan Respublikası insan hüquqları, ekologiya, dəniz ticarət cəmiyyətçiliyi və digər sahələrdə beynəlxalq konvensiya və sazişlərə qoşulmuş. 2001-ci ildən İnsan Hüquqları üzrə Müvəkkil Ombudsman İnstitutu fəaliyyətə başlamış, çox partiyalı sistemin fəaliyyəti, cəmiyyətdə mətbuat azadlığı, pluralizm, aşkarlıq təmin etmişdir. Ulu Öndərin dünya şöhrətli dövlət xadimi olmasını onun aldığı mükafatlar da bir daha sübut edirdi. O bir çox ölkələrin ali mükafatlarına, o cümlədən Rusiya Federasiyasının Andrey Pervazvanlı, Ukrayna Respublikasının Yaroslav Mudr ordeninə, Türkiyə Respublikasının Atatürk mükafatına, Sovetlər dövründə iki dəfə Sosialist Əmək Qəhrəmanı adına layiq görülmüş bir çox ölkə universitetlərinin fəxri doktoru olmuşdur. Göründüyü kimi, Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, Türk dünyasının böyük oğlu, ümumi lider Heydər Əliyevin zəngin nəzəri irsinin dövlətçilik təcrübəsinin öyrənilməsi bu gün Azərbaycan cəmiyyətinin aktual problemlərindən biri olaraq böyük elmi, siyasi, tərbiyəvi əhəmiyyət kəsb edir. Ümumi liderin müstəqillik konsepsiyasının əsasında vətən, dövlətçilik, suverenlik, vətənpərvərlik anlayışları önəmli yer tuturdu. Heydər Əliyev deyirdi ki, vətənimizin taleyi hər bir soydaşımızın taleyi olmalıdır. Belə olmasa milli müstəqilliyi qorumaq, onu möhkəmləndirmək mümkün olmaz. Heydər Əliyev qeyd edir ki, tarixi unutqanlıq millətin ruhunu öldürür, onun şərəf və ləyaqətinə ziyan vurur. Milli tariximizi bilmədən, keçmişimizə pozitiv yanaşmadan, tarixən itirdiklərimizi tənqidi dərk etmədən və əldə etdiklərimizin qədrini bilmədən özündə vətənbərbərlik duyğusunu tərbiyə etmək, ulu babalarımızın paç adını, nəcib işlərini təhriflərdən, qarayaxmalardan qorumaq mümkün deyil. Ulu Öndərin bir avasta təşəbbüsü ilə Bakıda keçirilmiş dünya Azərbaycanlıların qurultayı da göstərdi ki, həmrəylik fenomeni bütün dünyada soydaşlarımızın milli inkişafı üçün misilsiz sərbətdir. O Ulu Öndər soydaşlarımıza daim belə bir əqidəni aşlayırdı ki,
tariximizdə ağır səhifələr, öyrənilə məqamlar az olmayıb. Amma ulu babalarımız ruhdan düşməmişlər. Onlar öz qeyrətinə güvənərək qüvvələrini bir yerə toplamış, öz əxlaqını və simasını itirməmişlər. Özlərini ləyaqətlə qorumuşlar. Ona görə də biz tariximizə olduğu kimi yanaşaraq düşmən üzərində qələbəyə köklənən tarixi həqiqətə xidmət etməliyik. Ulu öndər Heydər Əliyev həmişə deyirdi ki, biz öz milli mənəvi dəyərlərimizi, adət-ənənələrimizi, əxlaqi dəyərlərimizi bütün istiqamətdə qorumalıyıq, saxlamalıyıq və gənc nəsli əsrlər boyu böyük sınaqlardan keçmiş bu mənəvi əxlaqi dəyərlər ruhunda tərbiyələndirməliyik. Bu baxımdan ulu öndərin milli mənəvi dəyərlərin qorunması, inkişaf etdirilməsi haqqında 13 avqust 2001-ci il tarixi fərmanı müstəsna əhəmiyyət kəsb edir. Hər şeydən əvvəl azərbaycançılıq ideologiyasına sadiq qalan xalqı öz tarixi köklərinə, əcdadlarına, yaratdığı milli mənəvi dəyərlərə daha sıx bağlı olmağa çağırırdı. Göründüyü kimi, ulu öndər Heydər Əliyevin nəzəriyyəsi dövlətçilik təcrübəsinin dərindən öyrənilməsi, tədqiq olunması bugün vacibdir. Bu istiqamətdə sözsüz ki, Respublikamızda müəyyən işlər görülmüşdür. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunda Heydər Əliyev şöbəsi açılmış, ulu öndərin fəaliyyətinin müxtəlif istiqamətləri ilə bağlı dissertasiyalar müdafiə olunmuş, əsərlər çap olunmuşdur. Lakin ulu öndərin siyasi işi, dövlətçilik təcrübəsi o qədər zəngindir ki, o daim öyrənilməli, gənc nəslin fəaliyyətində mayaq rolunu oynamalıdır. Sözsüz ki, ulu öndərin nəzər irsinin dövlətçilik təcrübəsinin öyrənilməsi, dövlətçiliyimizin möhkəmləndirilməsində, sosial-iqtisadi, siyasi-mədəni problemlərinin uğurlu həllində, ölkəmizin dünyada tanınmasında böyük rol oynayacaqdır. Bir sözlə, ulu öndərin siyasi irsi bugün müstəqil dövlətçiliyimizin əsasıdır. Çıxışım bu qədər. Diqqətinizə görə sağ olun. Çox sağ olun, Hakim müəllim çıxışınız. Çox gözəl çıxış idi. İndi isə söz verilir tərbiyə işləri direktor müavini Şahmurad müəllimə. Buyurun Şahmurad müəllim. Salam, hörmətli müəllimlər, əziz tələbələr. İlk öncə Hakim müəllim, bu ətraflı, dəyərli çıxışınıza görə mən sizə təşəkkür edirəm. Azərbaycan Cümhuriyyətinin banisi, müstəqil Azərbaycan dövlətinin qurucusu ulu öndərimiz Heydər Əliyev haqqında möhtəşəm belə çıxış edədiniz. Çox sağ olun. Hörmətli tələbələr, əziz müəllimlər, ulu öndərimiz elə bir şəxsiyyət idi, elə bir filosof idi, elə bir siyasətçi idi ki, coğrafi baxımdan Azərbaycandan qat-qat böyük idi. İslam aləmi üçün, Türk dünyası üçün bir şəxsiyyət idi. Dünyada 200-ə qədər dövlət var, 5000-ə yaxın xalq var və bu 5000 xalq müstəqillik uğrunda mübarizə aparırlar, müstəqil dövlət qurmaq istəyirlər, lakin onlardan 200 dövləti, yəni dövlət statusunu alıb və o cümlədən onlardan da biri Azərbaycan dövlətidir. Hər bir dövlətin özünün prezidenti, baş naziri var və bunlar ümumi liderə çevrilən dövlət başçılarından biri məhz Heydər Əliyevdir. Məsələn, Türkiyədə Atatürk, Hindistanda Cavahirlər Nehru, Fransada De Gaulle, Amerikada George Washington, məhz Azərbaycanda Heydər Əliyev xalqın ümumi sevgisini qazandı. Ulu öndərimiz ümummilli liderə çevrildi. Heydər Əliyev Azərbaycanın xalqının tarixinə, qismətinə yazılmışdı. Heydər Əliyev kimi şəxsiyyətlər əsrdə bir dəfə yetişir. Ömrünü 80 il Heydər Əliyev ömür sürdü. Ömrünün 60 ilini Azərbaycan xalqının, Azərbaycan dövlətinin çiçəklənməsinə, inkişafına sərf elədi və bu yolda Azərbaycan dövlətinin müstəqilliyi yolunda, Azərbaycan xalqının rifahı yolunda o öz ömrünü,
şam kimi. Çok hörmətli alimimiz hər tərəfli danışdı. Sadəcə mən bir neçə, əlbəttə ki, Heydər Əliyevə tarix öz qiymətini vermişdi. Heydər Əliyevin adı tarixə qızıl hərflərlə yazılmışdı. Sadəcə bizlər Heydər Əliyev haqqında təəssüratlarımızı bölüşürük. Heydər Əliyev istər bax hörmətli gənclər, gənclər siyasəti olsun, Heydər Əliyev təhsilə verdiyi qiymət olsun, mədəniyyətimizə, quruculuq sahəsində məhz ona görə deyirlər ki, müstəqil Azərbaycan dövləti Heydər Əliyevin şah əzəridir. Heydər Əliyev özü bir məktəb idi və çox sevindirici haldır ki, məhz Heydər Əliyevin evladı İlham Əliyev, Heydər Əliyev məktəbinin məzunudur. Bax, bu xoşbəxtlik ondan ibarətdir ki, düzdür, cismən ulu öndər bizim aralarımızda yoxdur. Lakin o, milyonlarla bütün Türk dünyasının qəlbinə köçmüşdür. Heydər Əliyevin və sevindirici hal ondan ibarətdir ki, bugün Heydər Əliyev siyasətini onun davamçısı, Heydər Əliyev məktəbinin məzunu cənab prezident İlham Əliyev layiqincə davam etdirir. Heydər Əliyev siyasəti yaşayır, Heydər Əliyev fəlsəfəsi yaşayır, Heydər Əliyev siyasi kursu yaşayır. Bəli, bizlər bugünkü mövcudluğumuza görə Azərbaycan dövlətinin bax bugünkü varlığı məhz bizlər ulu öndərə borcluyuq. Tək bir epizodu deyəcəm, hələ Heydər Əliyev Naxçıvanda olan dövrdə Azərbaycanda xaos, anarxiya hökm sürürdü. Xalq bilmirdi neynəsin, xalq əli yalın vəziyyətə qalmışdı, ordu yox idi. Bir yandan bu erməni daşnaqları Azərbaycan torpaqlarını qəsb edirdi. Azərbaycanda hakimiyyət uğrunda mübarizə gedirdi, Müsavat Xalq Cəbhəsi olsun, Vəzirovun vaxtı olsun, Ayaz Mütəllibovun vaxtı olsun və Azərbaycanın elitası, ziyalıları, alimləri, ülamaları Naxçıvana üst tutdular. Azərbaycan təkidlə, xaişlə, minnətlə Heydər Əliyevi Bakıya dəvət elədilər. Və hər an olduğu kimi Heydər Əliyev həmişə Azərbaycan xalqının yanında olub. Və o Azərbaycan xalqını tək qoymadı, o minnəti, xaişi qəbul elədi, Bakıya gəldi. Bakı üzə parçalanmışdı, Azərbaycan xanlıqlara parçalanmışdı. Bir yandan Gəncədə Sürətin dəstələri, Əli Kiramın dəstələri, Rəhəm Qaziyevin dəstələri, Xalq Cəbhəsi, Müsavat dəstələri. Azərbaycan demək olar ki, parçalanırdı xanlıqlara, mövcud deyil. Məhz Heydər Əliyev. Öz həyat fəaliyyəti, öz həyatını elə də ailəsini təhlükəyə atdı. Neçə dəfələrlə Heydər Əliyevə qarşı təxribatlar, terrorlar oldu. Allah insanı sağlayanda sağlayır. Bütün hamısına sinə gərdi öz düşüncəsi ilə, öz fəlsəfəsi ilə, öz uzaq görən siyasəti ilə və xalqın xahişinin hakimiyyətə gəldi və Azərbaycan, müstəqil Azərbaycan dövlətini qurdu. Bəli, biz bugün ulu öndərimizə borcluyuq. Burada mövcudluğumuza görə və sağ olsun ki, cənab prezidentimiz İlham Əliyev də Heydər Əliyev siyasətini, Heydər Əliyevin siyasi kursunu, fəlsəfəsini inkişaf etdirdi və Azərbaycanı ən öncül ölkələr siyasına. Bəli, Qarabağımızı da şükürlər olsun ki, məhz, bəli, Heydər Əliyevin vəsiyyətini yerinə yetirdi. Çox gözəl buyurdu cənab prezident Şuşa gedəndə ki, dedi Şuşa, gözün aydın, bugün mən səni qaytarmaqla ulu öndərin vəsiyyətini yerinə yetirdim. Bax, bundan gözəl, bundan mübarək cümlə varmı? Heydər Əliyev, bəli, Qarabağ üçün çalışdı. Atəşkəsi dayandıdı. O vaxt orada yox idi. Hər bir sahədə, yəni müstəqil Azərbaycan dövlətinin banisi demək, yəni Heydər Əliyev, bax, belə bir şəxsiyyət idi, belə bir filosof idi, belə bir siyasətçi idi. Bir daha, mən vaxtınızı çox almayacağım. Ulu öndərimizə Allahdan rəhmət diləyirəm. Cənab prezidentə can sağlığı, uzun ömür, ölkəmizin çiçəklənməsi naminə firavan həyat arzulayıram. Çox sağ olun. Oktay müəllimə də təşəkkürümü bildirirəm ki, bu ardıcı seminarları təşkil edir, müəllimləri, tələbələrimizi dəvət edir. Hələ bunun davamı gələcək hər gündə. Sağ olsun müəllimlərimiz də əllərindən gələn illə. Çox sağ ol hakim müəllim. Bir daha mən sizə təşəkkürümü bildirirəm. Bununla da bugünkü iclasımız başlayır. Çox sağ olun. Buyur Oktay müəllim. Sağ olun Şahmurad müəllim. Tədbirdə iştirak edinlər. Çox sağ olun.